Yunanistan'ın Midraen Arazden kendinde yaşamışam. Doğulup boya başı çatmışam orada. Oradan da demeli İravan'da tiyatrdan kabak kent sebat tenkonduk. Orada işliye işliye İravan tiyatrından elagam olup. Bizim Vidadi Emiye İravan tiyatrının aparıcı aktörü, indi halk artistimizdi. Axtafa rayonlandı. İravan tiyatrının esas aktörlerinden biriydi. Bizim aramızda çok yakın münasibetler yaranmıştı. Təsadüfən o vaxt Baxşı Qələndərli rejissor var idi. Onun koyduğu tamaşada Süleyman Ələsgərovun Ulduz Muskilyası. Süleyman Ələsgərovun Ulduz Muskilyası komediyası var idi. Vidadi ilk defa beni elə orada oxuya oradan aparıbdı, həmin tamaşada oynamışam. Bu 70-ci illərdi idi o vaxt. O tamaşada balaca bir obraz var idi, müxbir obrazı. Onu oynamışam, Baxşı Qələndərli o vaxt rejissoru idi. Allah rəhmət eləsin, sonradan Baxşı Qələndərli Naxçıvan Teatrında işlədi, uzun idi. Hətta İravan Teatrından Baxşı Qələndərlinin 80 illik yubileyinə mən nümayəndə kimi getdim, onu təbrik eləməyə getdim. Naxçıvana getdim. Naxçıvana getdim, onu təbrik elədik. Vedi rayon bizim rayonun əksər kəndlərində 90% Azərbaycanlılar yaşayırdılar. Yəni bizim Azərbaycanlılar yaşayırdılar. Bizim kənddə məsəl üçün 90'dan da çox faiz Azərbaycanlı idi. Barmanla saymaq olardı 5-6 erməni ailəsi. Məsəl üçün belə yaşayırdıq, münasibətləri var idi, yəni qonşuluq münasibətləri var idi. Bilirsən, biz o vaxt laf cavan idik, çox tarixi o vəziyyətlərə heç vaxt qaçmamışıq, araşdırmamışıq ki, nə bilim, 50 il, 100 il bundan qabaq nə baş verir bu millətlər arasında. Heç vaxt həmişə qonşumuza həmişə münasibətlə yanaşmış. Azdən kəndi, yəni Naxçıvanın sədələyi ilə arası 6 kilometr idi cəmis. Yəni Araza çox yaxın idi. Arazda məsəl üçün su daşıb eləyəndə düz bizim kəndi basırdı su. Kəndimizdən Arazın balaca bir qolu var idi. Keçirdi, o çayda da biz həmişə balıq tutardıq. O da qəşəng balıqlar var, Arazın balıqları vardı. Yəni kəndimizdə şərait çox yaxşı idi. Bizdə kəndimizdə tut ağaçları var idi ki, elə bir qəsdinə bir ağaç plantasiyası salmasan orada, bağı salmasan elə bir. Tutlar çox idi bizdə. Biz elə bütün gün o tut ağaçların üstündəyik. Tut yerdik, evdə tək-tək çörək yiyərdik, yemək yiyərdik. Tut ağaçları ilə böyümüşük. Sonra bizdə bostançılıq var idi, çuğundur əkirdilər az deyəndə. Sonra taxıl əkirdilər, o sümbülləri yığıb, odda məsəl üçün qızardır yeməklə, o çuğunduru atırdıq ocağa, çuğundur yeməklə, belə böyümüşük orada yəni. Bostanda qarpız yemiş olub, həmişə bostan bitkiləri ilə dolanamamışıq. Öz həyatımızda da hər cürə bostan bitkiləri əkirdilər. Yəni atam elə bir şərait yaratmışdı orada. Mal heyvan saxlayırdıq, yaşayışımız var idi, istəyirdi. Ermənilərlə bir yerdə yaşayırdı, erməni ailələri də var idi, Azərbaycan ailələri. Heç vaxt bir-birinə başqa deyirəm, o tarixi qurdalamadılar. Onu biz eləmirdik heç vaxt. Bayramlarda erməniyə, payımızdan erməniyə də pay verirdik. Bayram pay verirdik. Yəni biz həmişə, bilirsən, qədimi dövrlərdə keçmişdə nələ var, onları biz yada salmazdıq heç var. Bizim millətin qanındaydı, humanistlik, münasibə, dostluq. Biz amma bilmirdik ki, ermənilərin fikri tamam başqadır. Altdan-altdan nə iş görürlər? Və belə şeyləri bilmirdik.
Ama Ermənistan hakimiyyəti həmin araziyən kəndinin, məsəl üçün, çoxlu Azərbaycanlı yaşadığına görə abadlaşma işlərinə heç baxmadılar. Araziyən kəndinə suyu, sisterni, maşınlar var idi. Onunla daşıyıb gətirirdilər. Cəmaat vedrəyinə isən 8-ci ilin hadisələrini biz İrəvan teatrında işləyəndə hadisələr artıq gərginləşir. Mən düzdür, biraz mən əvvəl institutu, sonra İrəvan teatrından getdim, incəsənət institutunu bitirdim, qayıtdım. Mən 81-də İrəvan teatrından məni Şəkiyə dəvət elədilər, getdim Şəki teatrına. Sonra 85-ci ildə təzədən İdarət Orucovun yəni arzusu ilə təzədən qayıtdım İrəvan teatrına. İrəvan teatrında 86-87-ci illərdə 2 ilə yaxın işlədim, çox işləmədim. O vaxtlar Nəbi Xəzərin əsərini, Əks Sədanı qoydular, mən orada məğrur oluyordum. Sonra onu çəkdilər, televiziyada çəkiblər, var, əsər var. Sonra Hidayət müəllim oradan gəldi Bakıya, Bakıda vəzifə verdilər, qayıtdı, gəldi, teatrı verdilər. Süleymanov var idi. Yunis Süleymanov. O idarə etməyə başladı. Mən orada çox qalmadım. Təzədən o teatrdan vəziyyətə baxdım. Nə daha doğrusu. Kəndimizdə də həmin vəziyyət idi. Artıq erməni dostlarımız deyirdilər ki, çıx getsəyiz yaxşıdır. Vəziyyət qarışır. Hələ 85-86-cı illərdən başlamışdı hər şey. 88-dən 89-da daha çox pik vəziyyətlə çatdı onların münasibəti. Azərbaycanlılara qarşı. İrəvanda normal vəziyyətdə öz dilimizdə, Azərbaycan dilində danışa bilməzdik. O saat bizə irad tutanadır. Niyə ermənicə danışmırsınız? Hətta rusca danışsaydım da yenə deyərdilər, rusca danışmayın, ermənicə danışın. Bunlarda belə, bilirsən, şovlizm. Bu millətçilik o xüsusiyyətləri çox yüksəkdir. Amma bizdə o şey yox. Biz Azərbaycan millət harada olmuşuq, həmişə özümüzü oranın insanları ilə ayrılmamış. Eyni səviyyədə olmuş. Yəni tikəmiz həmişə onlarla bölmüş. Amma onlarda belə şeylər olur. Mən ondan sonra qayıtdım Naxçıvan teatrına getdim. Düzü. Arazdəyəndən də ailəmi yığışdırdım. Getdim Naxçıvan teatrına. Və o Arazdəyəndən getməyim sonradan bir həftə sonra bir peşmançılıq çəkdim. İtimi götürməmişdim. Mən bir dənə avçak bitim var idi. Onun şəkilini indirdə asmışam. O mənə çox pis təsir elədi. Yəni bir həftə sonra Naxçıvandan qayıtdım, itim də alacaq. İti açıb buraxmışdım. Balaca vaxtdan anam böyütmüşdüm deyə. Qayıtdım iti götürməyə. Maşınla biz gedirik. Yüklü zaddı da belə. İt gəlir. Orada dörd yol ayrıcı var. Orada dayanır. Biz gedirik. İt gəlib orada diyanır. Mən qayıtdım, gəldim, deməli orada erməni uşaqları var idi, tanıyırdım da, kəndin uşaqları idi. Bunlardan iti soruşdum, dedilər, Aydıncan dedilər, bəs it 3 gün, 4 gün burada heç yana getmədi. Burada durdu. Yemək atırdıq, yemirdi deyil. Adını Belka qoymuşduq, Belka, Ağca, belə bir adı qoymuşduq, itin adıydı. Dedilər ki, bəs gəldik bir gün gördük ki, elə ölürdü. Həmin yerdəcə it, çatlayıb ölmüşdü. Bastırdıqları yeri göstərdilər mənə. Getdim, mənə çox pis təsir eləmişdi. O hadisə, iti aparmamağım mənə çox pis təsir eləmişdi. Yəni, iti də gələk onların yanında qoymayaydı. Çünki it orada dözməzdi. Elə də oldu. Yəni onu indiyə kimi unutmam, nə qədər yuxuma gelir o it. İrəvandan gəlirdim elektrik qatarı ilə, görürdüm it gözlüyüm məni. Qatardan düşən kimi gəlirdim, ətrafımızda kürtlər də yaşayırdılar. Təsəvvür elə ki, onların çoban itləri var idi, çox vəhşi çoban itləri. Mən o itlərdən qoruya-qoruya düzələ gətirəm. Gülərdi itlərin üstündə, itlər cumurdular bizim üstündə.